Şov biznesdə növbəti barışıq. İllər sonra iki əməkdar artist umuksülüyü unudub bir araya gəldi. Bəroyanda uğurlarını mən hər zaman sevinirəm. Barışığın ilk notları Röyanın Instagramda Ələhbərzadənin klipini paylaşması ilə başladı. Daha sonra isə Röya Ayxanın modelyeri Sabina Hüseynlə bərabər keçirdiyi fashion gecəsində Sevda Ələhbərzadə də göründü. Mən ürəyimdə hamıya yer var. Mən ümumiyyətcə nə kinli insanam. Nə də ki, şükür Allah, şəhərimiz çox balaca bir şəhərdir və hamı bilir. Mən bilən yaxşı bir insan kimi tanıyırlar. Yəni, indiyənə kimi mənim heç kimi pisliyim dəmir. Və digər kollegalarımın da uğurlarına mən sevinə bilirəm. Bugün çalışqan ifaçının ürəyi yaman doludur. Sevda Ələhbərzadədən gündəmə damğa vuracaq açıqlamalar gəlir. Sənət varsa, sənət sən olmasan belə sənətin yaşayacaq. Popülarlıq elə bir şeydir ki, bu gün var, sabah yoxdur da. Sonra olmayacaq, onsuz da. Səhnədə sənəti ilə yox, gözəlliyi və görünüşləri ilə popülarlıq qazananlar Sevdanın hədəfi oldu. Yəni, sən səhnəyə çıxırsansa, sadəcə vizual olaraq göstərməyək. Çünki onsuz da illər keçir, biz yaşlaşırıq. İstər-istəməz yaşlaşacaqsan da, düzdür. Yaxşı, səhnəyə çıxanda nə göstərəcəksən? Meydanda yaş savaşı edən şov-biznes nümayəndələrinə Sevda Ələhbərzadədən tərs şillə. Şövkət Ələkbərovun neçə yaşı vardı, ifa eləyirdi? Bəyən 20 yaşı vardı. İndiyənə kimi hamı Şövkət xanımı dinləyir. Biz Rubabı Muradovu dinləyəndə, ümumiyyətcə heç biz düşünmürük. Onun burada görəsən neçə yaşı var, mənə heç maraqlı da deyil onun neçə yaşı var. Hacı Baba Hüseynov nə idi? 20 yaşında oğlandı təkcə səhnədə, yaşlı-yaşında çıxırdı, hamı da ağzını açıb onu dinləyirdi. Mən indiyənə kimi internetdə açıb onları dinləyirəm, öyrənirəm. Hətta səhnədən gedişindən danışan Sevda Ələhbərzadə görün hansı böyük sənətkarın yolunu tutmaq sevdasına düşdü. Necə ki, Müslüm Maqamayev. Necə ki, Müslüm Maqamayev. Hamı düşünürdü ki, niyə o səhnədən getdi görəsən? Çünki o oxuyurdu, bizə əla gəlirdi. Amma o özü-özlüyündə yəqin hiss eləyirdi ki, artıq nəsə o deyil. Və o səhnədən getdi. Mən də nə vaxtsa hiss eləsəm ki, artıq o deyil. Mən oxuyanda əziyyət çəkirəm. Nəsə artıq mən də əvvəlki kimi oxuya bilmirəmsə, o zaman mən səhnədən gedəcəm. Bir dənə Nietzsche-nin məşhur bir filosofu var, bir sözü var. Есть еще одно более сложное искусство – это уметь вовремя уйти со сцены. Amma elə düşünmür ki, Ələhbərzadə şov-biznesi tərk edib. Əksinə, yeniliklər var. Mən Sevda Ələhbərzadənin yeni şəhzadəsini ATV onlarda izləyə bilərsiniz. Şifacı baxdı əlimə, söyləmə dedi, heç girmə, söyləmə. Şahsadə düşür baxdınə, min bir gecə qan sənə. İllər öncə oxunan mahnıya Sevda Ələhbərzadə yeni nəfəs verdi. Əvvəllər Kərvan qrupu ifa eləyib, Sevil Qacıyeva, Şahzadəm adlanır, amma hamı onu gəl yarım kimi bilir bu mahnını. Və illər sonra mən müraciət elədim bu mahnıya. Şahzadə oxuyan Seva, yoxsa şov-biznesin şahzadə tituluna iddia göstərir? Mənim bir titulum var, o da mənim soyadım, Ələkbərzadədir. Mənim üçün çox böyük fəxirdir ki, mənim belə bir soyadım var. Çünki Ələkbərzadə tək mən deyiləm. Ələkbərzadə mənim babamdır, Azərbaycan xalq yazıcısı. Mənim atam məşhur yazıcı jurnalist Çingiz Ələkbərzadədir. Ona görə bu mənim üçün böyük bir fəxirdir və başqa heç bir titul mənim üçün lazım deyil. Şov-biznesin titulsuz müğənnisi Sevda Ələhbərzadənin bu həftəyə damğa vuracaq açıqlamaları.